Acıqabılda ölüm və xəsarətlə nəticələnən ağır yol qəzası baş verib. Reportun məlumatına görə hadisə səhər saatlarında Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Mercedes markalı avtomobil digər minik maşınıyla toqquşub. Qəza nəticəsində Tovuz rayonunun Ayablı kənd sakini 1959-cu il təvəllüdlü Hüseynov Zirəddin Yəhya oğlu hadisə yerində keçinib. Qəza zamanı daha 3 nəfər Tovuz rayon sakinləri 1953-cü il təvəllüdlü Hüseynov Vaqif Yəhya oğlu, 1960-cı il təvəllüdlü Hüseynova Sədaqət Yəhya qızı və 1995-ci il təvəllüdlü Hüseynov Elşan Faziloğlu isə xəsarət alıb. Yaralılar Şirvan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.